Bəli, əziz tamaşaçılar. O vurdu o bunu. 17-ci dəqiqəsi gedir. Hələ ki hesab açılmayıb. Hər iki kollektiv üçün, hər iki tərəf üçün çok önemli qarşılaşmadır. Çünkü bu maçda qalib biz de futbola baxırıq. Finala yüksələcək. Hə də, həmişəki kimi. İlk dəfə final oynamaq istəyir. Pas ver. Oo, çok çabuk oyunu burada gördük. Bir sakin 50 kimi aparır. Qırmızı vərəqə, bəli, bir başa qırmızı vərəqə. Bəzən qırmızı kart sevinc də gətirə bilir. Əgər üstündə bir varsa...